Şəmistan müəllim 20 ildən artıqdır ki, Sərkarkənd bələdiyyəsidir. 168 hektar Sərkarkəndinin otlaq sahəsini mənimsəyib, bələdiyyənin binasını özəlləşdirib, mədəniyyət evinin ərazisinin bir qismini özəlləşdirib. Qardaş, bunlar hara gedir? Bunlar nətər eləmək istəyir, bilmirəm. Kasıb küsub acınlandırılır. Samux rayonu Sərkər kəndindən olan Məmmədov Anar artıq 2 aydır işdən çıxarıldığını deyir. Ailəli və himayəsində bir az yaşlısı olan kənd sakini işdən çıxarıldıqdan sonra başqa gəlir yerinin olmadığını bildirir. 20 ildir kənd bələdiyyəsinin xeyli yeri mənimsədiyini iddia edən kənd sakini kənd cəmatına heç bir şərait yaradılmadığını iddia edir. Mən Samux rayonu Sərkər kənd sakini Məmmədov Anar alim oldum. 2016-cı ildən Samux rayonu Qaz İstismar İdarəsində məşğulluq vasitəsilə işinə təmin olunmuşam. Lakin 2020-ci il dekabr ayında bizim hamımızı işdən çıxartdılar. 2 aydır ki maaş almıram, heç bir yerdə işləmirəm. Sosial vəziyyətim çox aşağı olduğu üçün dəfələrlə Samux rayon icra hakimiyyətinə, Samux rayon Sərkarkənd bələdiyyəsinə və bir neçə qurumlara müraciət elədim. Hətta biz ünvanlı sosial yardım da ala bilmirik. Dəfələrlə müraciət eləmişəm. Müraciətimə rədd cavabı alıram. 400 baş özünün xırda buynuzlu heyvanı var. 50 baş iri buynuzlu heyvanı var. 4 dənə şəxsi özünün yerinin üstündə artizanı var. Xahiş edirəm ölkə prezidentindən, Mehriban xanımdan, digər qurumlardan xahiş edirəm mənə köməkliyə əl uzadasınız. Ünvanlı sosial yardım da ala bilmirik və ölkədə hamıya şamil olunan 190 manat bizə şamil olunmadı. Dəfələrlə müraciət elədik. Mənim özümə yox, yoldaşım Məmmədova, Aidə Saləddin qızına da SMS vəzifəsi ilə müraciət elədik və heç bir nəticəsi olmadı. Və bununla bağlı 2 aydır ki, mən işsizəm, heç bir yerdə işləmirəm. Dəfələrlə cənab prezident İlham Əliyevə, hörmətli Mehriban xanıma, Hikmət Hacıyevə, Sahibə Qafarovaya, Milli Məclisin sədri olan müraciət eləmişəm, budur ərzələrim. Heç kim mənim Samux rayonunda, heç kim işimə baxmır, qardaş. Mən bilmirəm necə eləyim. Hətta mən işlədiyim ərəfədə Qaz İstismar İdarəsində 3 il 6 ay ərzində hər ay üçün Nəsibov Vüqar və Ayaz, təmir bərpa rəisi olan Ayaz və Nəsibov Vüqara hər ay üçün 100 manat pul vermişəm. Bununla bağlı Samux rayon prokurorluğuna müraciət elədim və hörmətli baş prokurorumuz, Respublikan baş prokuroru Kamran Əliyev cənablarına müraciət elədim, dəfələrlə məktub ünvanladım. Samux rayonunda Mail Hacıyev mənim işimə baxmırlar. Əksinə olaraq dəfələrlə hədələnmişəm, bu yolundan çəkil, əgər çəkilməsən səni dama qoyacaq. Mən xahiş edirəm ölkə prezidentindən və baş nazirdən Əli Əsədovdan və Mehriban xanımdan, Hikmət Hacıyevdən xahiş edirəm mən bu işimə baxılsın və mən bir uşaqla, ailəmlə necə eləyim, hara gedim bilmirəm. Qardaş, mən belə getsə Türkiyə Respublikasının prezidenti